Yepyeni Free Fire videosu ilə qarşınızdayım dostlar. Necə halınız, əhvalınız? Bugün sizlərlə yeni bir video ilə qarşınızdayım. Sizdən bir xahişim var. Videonu bəyənin və videoda bildirim zilini açın qaqa. Bildirim zilini açın ki partlatsın video. Və başa düşənlər düşdü. Qoy partlatsın. Dostlar, bugün sizlərlə bu pasımızı açırıq, yəni qaqa. Bu pas önəmlidir də bizim üçün. Bu pasımızı açırıq. Yəni sizdən də dəstəyimi gözləyirəm. Dəstək önəmlidir də qaqa. Yavaş-yavaş bu pasımızı açacağıq. Belə klanımıza da gəlmək istəyən varsa klana gələ bilər. X9 Regiment klanı buyurub gələ bilər. Baxın da qaqa, bu pas budur 91 səviyyə. Məncə ifadəni verər. Yəni, ifadə zordur da öz sözünü deyir. Qaqa, başlayaq aşmağa. Son gün elə qaqa həftəlik qurtardı. Mənə 27 elmazım olsa bir dənə mini həftəliyə promo oyun mənə Prime 2 olub 100 elmaz verir. Yəni yeni nickimizi gücləndiririk də qaqa yavaş-yavaş. Yeni nick full eləməliyik. Yəni, çox dala qalıb bu hesab. O birisi hesab barter elədi belə. Elmazı qiymətləri də. Nə elmazlarınızı free shop'dan da vura bilərsiniz. Məsələn, buradan kildə açaq 77, 73% avantaj nədir bu? Basaq ey qaqa elmazı, basaq. Bastıq ey. Harcamaq, onayladıq. Onayladıq, Qarena verir. Qarena bir dənə verir görüm qaqa. Qəşəng. Premium. İlk boy pasım. Ayda yine ilk boy pastan başladı. O birisi hesapta getdi boy paslar. Mesela buradan belə ifadə zad verdi. Tümünü alaq qaqa, tümünü alaq. Mən niyə belə alıram? Tümünü aldı. Oğlan paltarını vermədi. Oğlan oldu ha. Kolucu verdi. Mini unsini. Burada da jetonun zad. Başım buraxaq. Buradan heyvan. Heyvanlardan pələngim var da mənim. Pələng atıdlar mən elə bilirəm ki. Bunlar var da qaqa. Qoy jeton götürək məncə. Jeton daha məntiqlidir. Heyvanlar bizi gecikdirdi qaqa, heyvan zad seçimi. Nəsə. Qaqalar, indi sizə paltarı göstərim, nəyi var, nəyi yox, açmağa dəyərmi? Bu haqda danışım. Məncə aşmağa dəyər. Yəni oğlan paltarı biraz da olsa yaxşıdır, ya qızı verdi. Amma ifadən deyim ki, ifadə bombadır həqiqətən. Yəni belə getsə dəyərli olacaq bir ifadə ola bilər. Yəni mən hər bu pasdan xoşum gəlmir. Yəni, bir dənə ifadəyə baxın, səsi zad, adama ləzzət edir hə qaqa. Buradan da bunun belə bir sumkası var, sumka deseni. Çanta. Çanta desenindən sonra qaqa bunu lobidə göstərməyə bağlayaq. Burada da leş qutusu var, kül qabı, kil qabı. Sonra burada maşın desenimiz var. Bomba kimidir. Nəsə burada jeton, meton zad. Belə. Yəni buradan da göstərim sizlərə. Edit zad çıxartmağa yaxşıdır məncə. Çox səssiz durduq da qaqa, heç nə. Dostlarım, belə videoların davamı üçün bəyənin və bildirim zilini açın. Yəni görürəm ki, həqiqətən video axıra kimi baxmırsınız. Yəni YouTube-a həvəsim ölür. Yəni gündə sizə video atacağam. Heç sağ olun, özə yaxşı baxın.